Salamlayıram hər kəsi, yeni bir yemə xoş gəldiniz. Bu günləri Əflatun müəllimlə velosiped sürəcəyik. Velosiped deyəndə ki, mən öz BMX-imi maşınla gətirmişəm. Əflatun da ki, skate sürür, təzəlicə başlayıb. Bəli, Əflatun müəllim artıq skate-lə şəllənir, fırlanır. Nəysə, indi Əflatun gözləm, o gəlməlidir. Ona kimi mən də oturmuşam, gözləyirəm özüm üçün. İndi geyimim biraz qəribə ola bilər. Hava çox da soyuq deyil, normal əla hava var əslində. Amma ki, VS3 rəmdə istəyirsiniz, hava vurur deyə, soyuq olur deyə. Kurtka geyinəndə, balonka kurtka geyinəndə pis görünür. Həm də ki, çox belə daha ağır olur, da yekə olur, adam rahat sürə bilmir. Jaket də geyinəndə adam üşüyür. Mən də belə bir taktika fikirləşdim. Taktika deyəndə ki, bircə saniyə, mən normal düşürüzüm. Deməli, bu adi jaketimdir, jaket, adi jaketdir. Jaketin altında bir dənə belə balonka geyinmişəm. Balonka, yəni qolsuz bir şey, yəni belə bir şey. Jiletka deyirlər, nə deyirlər. Həsə, indi bunları üst-üstə geyindim, altda da köynəyə zad var, indi o dərəcə. İndi maşında istidir, çöldə yəqin normal olardı, maşında isti gəlməlidir mənə hər halda. Bunda belə bağlamaq olur da rahat. Nəysə, çox da dərinliyi yetməmişdir, bunun biraz varatnikini bükə bilsəydim, daha yaxşı olar. Elə bil, belə daha yaxşı olur, görürüm. Nəysə, indi belə vitfasondayıq, velosiped burada. Kameramız burada, hər şey öz yerindədir. İndi Əflatun gəlsin, görək şəhərdə biraz fırlana gəlsək, görək Əflatun necə sürür skate-i. Mən skate sürə bilmirəm, açıq, heç sürə bilmirəm, yıxılıram, elə mındar oluram. Ama ona görə Əflatun skate-in görə mən sürə biləcəm ya yox. Səhv videodan. Gözlə, bükülüm qəşək. Sən get, sən çıx get, onu gəlib çatacam sənə. Əflatun müəllimlə gedirik. Səs normal çıxır bunda. Bana düşə bilmir. Keç. Cəmaat mənə qəribə baxır. Özü də çox. Qalxa bilmirsən, hə? Düz get, hə, düz. Öz aramızda əhvatı. Kamera təxrinindir. Mikrofon mübarizə. Aləm vurmuşam. Sənin özünün nə var o? Heç nə. Havası azdı yava. Gəl! Şo, hər kəsə salam, bu Fəxrinin vlogudur. Salamlamışam, əvvəlincə nə isə salamlayıb. Salam. Deməli, bu Fəxridir, yəqin ki tanıyırsınız, vloglarımda görərsiniz. Deməli, Fəxri indi soyundu, indi də giyinir. Əflatun adı. Fəxrini eynəyəcək, bugün təzə skate almışam bir dənə. Bugün almamışam. Demişəm onu. Nəysə də, nəysə, yaxşı. Bunu sürməyə başlayacaq. Nüsürət skate versiya. Davay. Bəli, Fəxri, sən bunu bacaracaqsan, bəli. Gözdə yəz. Sağ idi, sol. Ayağını, yo, gözdə. Gedirəm, şo, qəqəl. Mən bu bacardım. Nüsürət skate versiya, bax. Şo, özü gel.
Ben ayağını bak. Maz mən sol axayım. Sən sol axaysan. Onda sol ayağını belə qoy. İ bundan belə elə. Yaxşı? Davay. Qabağa qoy biraz, qabağa. Arxa ayağı arxaya qoy. Arxa ayağı çox arxaya qoymama. Yüklənmə arxaya. Davay. Şöyle ala, sür. Bir dənə də vur, ayağını vur yerə. Böyle. Allah çok arkaya koyma. Siz de tələb olmak istəyirsinizsə, siz de çürmək istəyirsinizsə, gəlin mənim... Gəlin mənim kursumu keçin. Qaqam. Qaqam var gəlin uşaqlarına skate təkdir. Hazırda müəllimim öz bacarıqlarını mən göstərəcək. Əflatun müəllimdir. Çox bacarıqlı skate sürürəm. İnşallah yaxşı skate sürənlər bu videonu görüb videonu online eləməz. Bu videonu görüb özlərini asmağa çalışmazlar. Əflatun müəllim. Baku City Sursuit sponsor olub Əflatun müəllimə şəxsən. Sür. Deməli ilk öncə biraz öyrədik də. Düz öyrədik. İlk öncə orijinal Nike-ımız olmalıdır. Bəli, göstərir. Nike olmalıdır mütləq. Ayaq burada olmalıdır, qabaqda, şurupların arxasında, həmişə belə. Şurupa budur, bu. Sürəndə siz ha. Siz ayağınızla itəliyib ayağınızı arxaya qoyun ki, bunu da düzəldim deyə. Necə? Belə. Belə. Bir dən üç təkər sür, üç təkər. Mən səni itəliyirəm. Deməli, əgər belə eləməsəz, birinci, belə başlamasaz, əgər belə başlasaz, məsələn, dayanmışıq, belə başlayanda tarazlığı itirə bilərsiz. Əslində bu, belə başlanıb, ayağını sonra düzəldirsən. Təzdən bir də sürətlənmək istəyəndə ayağını düzəldib. Hətta avto rejim də var bunda. Avto rejimdir, gördüyüz ki. Əflatun müəllimlə gedirik. Düşürsən burdan. Əflatun düşsün mən. Qabaqdan düşürsün. Hara gedirik? Port Bakuya tərəf. Hə? Bir dənə şey var, onu yoxlayım hələ. Əfi gördün qaqış? Aaa. Əflatın BMW i8 görüb bayaq yolda. Onu çəkmək istəyir. Ona görə məcburi bizi aparır Ford Bakuya tərək. Asfaltda yaxşıdır, az səsi çıxır. Sənə bir nə söz soruşum? Nə soruşsan? Varrı görünmək üçün nə eləməlisən? Varrı görünmək üçün... Bir dənə səbəb. Dollar hiç eləməlisən. Gedə-gedə dollar paylamalısın eləmək. Yox da həyata keçirilə biləcək bir şey deyək. Həyata keçirilə biləcək. Normaldır yalnız. Varrı kimi özü göstərmək üçün nə inəyərsən? Əlindən nə gələr? Gedib menüyə baxmadan sifariş vermək. Başva Hero 4 ya da Hero 5 bağlayıb şəhərdə sürmək var. Çox var gör, özüm var hiss edirəm. Sonda isə bunu qeyd etmək istəyirəm ki, mən skate-i nəyə görə aldım? Skate mənə çox lazım idi, nədə? İşimə, məsələn, maşın videosu çəkəndə bu çox yararlı bir şeydir. Yəni siz əsmədən, əlinizdəki kamera əsmədən maşına doğru rahat gedə bilirsiniz və kadrlar yalandır. Və məsləhət görürəm, əgər
asfaltta sürmək fikrindəsinizsə longboard alın. Yəni təkərləri belə enli olsun və taxtası böyük olsun. Buna longboard deyirlər. Skateboard sadəcə triklər eləmək üçündür. Yəni sadə asfaltta sürə bilməyəcəksiniz. Və sonda bunu demək istəyirəm ki, əgər videonu bəyəndinizsə mütləq bəyənin. Bəyənmə işarəsi var burada altda. Onu belə vurun. Və paylaşmağı unutmayın. Çox sağ olun izlədiyiniz üçün. Təşəkkürlər. Fəxri, bu güzcü şeyləri qoymazsan. Bunları elə belə eləyirəm. Elo, səni bəşi.